Salam, hər vaxtınız xeyirli olsun əziz və dəyərli izləyicilərimiz, hər birinizi xoş gördük. Əziz tamaşaçılarımız, biz bu verilişimizdə 28 may tarixində yaşanan bir neçə tarixi hadisələr haqqında danışacağıq. Mövzumuzla bağlı suallarımızı isə politoloq Turab Rzayev cavablandıracaq. Turab bəy, xoş gəlmişsiniz. Xoş gəldik. Turab bəy, ilk dəfə 1918-ci ildə mayın 28-i Azərbaycan öz müstəqilliyini elan etdi. Bilirik ki, yəni tarixi məlumatlardan da oxumuşuq. Bilirik ki, yəni bu müstəqillik Azərbaycan üçün heç də asan başa gəlməyib. Bəs siz necə fikirləşirsiniz? Bu müstəqilliyi qurmaq çətin olub, yoxsa onu bu günə qədər qoruyub saxlamaq daha çətin başa gəlib? Əlbəttə ki, müstəqillik əldə etmək və onu elan etmək çox da çətin bir proses deyil. Yəni həmin dövrdə deyək ki, SSR dağıldı, deyək ki, İğmalçı Gürcülər müstəqil elədi, daha sonra ermənilərlə biz elan elədik. Düz bunun üçün bir baza, bir hazırlıq olmalıdır və bizim üçün əlamətdar tarix hadisədir ki, həmin dövrdə artıq bu hazırlıqlar vardı, deyək ki, Qafqazda müsəlman milli şoraları vardı, fərqli şəhərlərdə təşkilatlanmışdılar, ölkədə təşkilatlanmışdılar və bunlar bu müstəqilliyi elan etmək üçün deyək ki, bir baza vardı. Yəni bunlar Qafqazdakı müsəlman əhalini, Türk əhalini təmsil edildiklərini düşünürdülər və bu cür əslində bir təmsilçilik qazandırırdılar. Deyək ki, bizim ümumiyyətlə bu milli şoralar olmasaydı və ya daha əvvəl Dumaya seçilən şəxslər olmasaydı, bizim üçün əlbəttə ki, çox daha çətin olardı. Yəni, birdən-birə müstəqillik elan etmək üçün bunu kim edəcəkdi və kimin adından eləyəcəkdi? Ancaq həmin dövrdə şərait elə yetişmişdi ki, bundan əvvəl, bilirsiniz, Rusiyada fevral inqilabından sonra müəssisə məclisində və s. parlament seçkilər keçirilmişdir. O seçkilən azərbaycanlılar avtomatik olaraq Cənubi Qafqazda, Zaqafqaziyada sanki rəsmi təmsilçisi oldu xalqın. Bir də o seçkilərdə, deyək ki, kifayət qədər Azərbaycandan da səslər verilmişdi. Məsələn, deyək ki, Müsavat Partiyasına 600 neçə min səs verildi və s. güman olunur, deyək ki, diğer partiyalar eyni zamanda. Və bu qurum olması bizim üçün əlbəttə bir üstünlüyü idi. Deyək ki, həmin dövrədə Adəmi Məşkəzəsçilər vardı, Gəncə, Nəsibə, Yusubəli və s. Deyək ki, Bakıda Müsavat, deyək ki, fərqli partiyalar, Hümmət Partiyası vardı, Nərmanovun və s. Bu partiyalaşma, milli şuralar olma müstəqilliyi üçün bir deyək ki, baza hissəni yaratdı. Yəni, biz ona görə də bizim dövlət qurucularını Amerika Birləşmiş Ştatlarında kimi qurucu atalarla müqayisə edə bilərik. Bu insandan bir araya gəlib, oturub və dedilər ki, buradakı millət, xalqı biz təmsil edirik. Biz belə bir qərar ortaya çıxardıq. Deyək ki, Cənubi Qafqazın şərqi və cənubu Zaqafqaziyan, deyək ki, bu Azərbaycandır, bulardır. Deyək ki, biz burada bir dövlət elan edirik. Ümumiyyətlə, Qafqazın bütün türk və müsəlmanlar yaşayan ərazilərini iddia edirik. Məsələn, Azərbaycan Cumhuriyyətinin həmin dövrdə iddia elədiyi ərazilərində Qars, Ərdahan, Naxçıvan, Zəngəzur, deyək ki, İravan, Göyçə, Borçalı, Batum, hətta Axalsıq dağı, yəni Axsqalların, Batumda deyək ki, müsəlman acarların, yəni yaşadığı bütün ərazilər, deyək, əlbəttə ki, sonunda, yəni bütün bu əraziyə təsir etmək üçün, bunu əldə saxlamaq üçün kifayət qədər resursu yox idi Cumhuriyyətin. Ancaq ideologiyası bu istiqamətdə qurulmuşdu və eyni zamanda da bütün irqlərə, millətlərə, dinlərə bir bərabər yanaşma təklif edirdi. Məsələn, Müsavat Partiyası və Respublika dövründə, Cumhuriyyət dövründə parlamentdə ruslara, ermənilərə, hətta digər etnik azlıqlara, yəni deyək ki, polşalılara, estonlara belə parlament yerlər verilmişdi ki, onlar burada yaşayırlarsa təmsil olmalıdırlar. Əlbəttə ki, ancaq bu müstəqillik qorumaq ondan qat-qat çətindir. Yəni, biz həmin dövrdə elə hər şeyi kənara qoysaq, paytaxt Bakı bizdə deyildi və demək olar ki, Göyçəyə qədər, uzara qədər Bakı kommunistləri, kommuna və Şamiyyə nəzarət edirdi və hətta Gəncə hücum edib həmin o hökuməti yerində boğma planları vardı ki, bunun qarşısında Türk ordusunun köməyi ilə Azərbaycan, deyək ki, əhalisi, Azərbaycan ordusu həmin dövrdə bunun qarşısını aldı. Digər tərəfdən bu hakimiyyəti möhkəmləndirmək lazım idi. Məsələn, mən dəfələrlə bu arədə düşünmüşəm ki, bizə həmin dövrdə parçalı, deyək ki, fərqli fikirləri olan, vahid mərkəzi hakimiyyət olmayan, 23 ay ərzində bir neçə dəfə hakimiyyət dəyişən bir hökumət yox. Əslində, daha sərt mərkəzi avtoritə bir rejim lazım idi. Deyək ki, Topçubaşovun rəhbərliyində və Fətəlxan Xoyskin rəhbərliyində, çünki Fətəlxan Xoyskin özündə belə bir iddialar vardı. Belə bir rejim ola bilərdi. Məsələn, Polşada bu alındı, deyək ki, Pilsudski dövlət yarandı və həmin dövlət yarandığı an vahid bir, deyək ki, mərkəzi hərbi aparatı çevrildi, Rusiyaya qarşı mübarizə apardı və hətta qalib də gəldi bəzi döyüşlərdə Rusiyaya. Biz də
En azından merkezi bir dövlət formalaşdırıb, güclü ordu formalaşdırıb, şimali deyək ki, Dağıstan vilayətlərində əlavə eləyib, sərhədi tarixdən çəkib, deyək ki, müəyyən bir müddət müqavimət göstərə bilərdi. Sovet İttifaqı tarixin axışını dəyişdirmək olmaz. Onun üçün onsuz da bərpa olunacaqdı, güclənəcəkdi. Amma düşünürəm ki, ən azından 1939-cu ilə qədər hansı şəkildə ya müstəqilliyi saxlamaq, ya müqavimət göstərmək, ya fərqli ölkədən dəstək almaq olardı bəlkə də. Bəlkə də mümkün deyildi. Yəni, tarix şərt budur ki, məsələn, danışmağı sevmir. Ancaq sonunda biz 23 ay sonra müstəqilliyi saxlaya bilmədik. Yəni, mərhələli şəkildə etirdi. İlk öncə Sovet Sosialist Respublikası elan olundu. 22-ci ilə ümumiyyətlə Sovet Sosialist Respublikası tamamilə ləğv olundu və deyək ki, SSR-nin təhkimi rəsmi olaraq 22-ci ilə daxil oldu. Baxın, bəlkə 20-ci ildən artıq Rus ordusu buradaydı. Və Sovet İttifaqı dövründə də ərazilərimizlə bağlı, deyək ki, bizim dövlətçiliyimizlə bağlı kifayət qədər deyək ki, ciddi təhdidlər də oldu. Ərazi itkiləri, deyək ki, müəyyən meşələr, otlaq ərazilər Ermənistana verildi və s. Və ən sonunda biz müstəqilliyimiz ikinci dəfə qazanmamızda yenə Qarabağda torpaq itkisi ilə və s. yenə bizə belə deyək, ağır oturdu. Ona görə müstəqilliyi qorumaq, saxlamaq, yəni ideal bir cəmiyyət inkişaf elətdirmək əlbəttə çox da çətin bir məsələdir. Yəni, müstəqilliyi qurmaq biraz müstəqilliyi saxlamaqdan asan başa gəlib, doğrudurmu? Əslində, heç bir asan başa gəlib, amma müstəqilliyi qorumaq və dövlət möhkəmləndirmə çox daha çətin bir prosesdir, belə deyək. Doğrudur. Biz bugün 28 mayda, yəni bu il 2023-cü ilin 28 may tarixində qeyd olunan bir neçə tarix hadisələrdən danışacağıq. Bunlardan biri də bilirik ki, İlham Əliyevin Laçına səfəri baş tutdu. Həmin səfər əsnasında Laçınlarla görüşü və onlara evlərinin açarlarını təqdim etdi dövlət başçımız. Siz necə fikirləşirsiniz? Bu görüşün məhz bugünə təsadüf etməsini siz necə xarakterizə edirsiniz? Yəni, bilir ki, yəni, bu görüşlər əvvəlcədən planlaşdırılır. Yəni, təsadüf deyilən bir görüş məncə olmur, doğrudurmu? Birisi, əlbəttə ki, yəni bu, deyək ki, görüşlərin qrafik hazırlanarkən orada müəyyən bir simbolikaya, deyək ki, müəyyən rəqəmlərlə bağlı bir, deyək ki, bəzi müəyyən məsələlərə də xüsus olaraq fikir verir. Yəni, bunu danmaq olmaz. Çünki biz nəzər alsaq ki, prezident həmişə xüsusi günləri xüsusi yerlərdə qeyd edir. Məsələn, ilk öncə öz ad gününü məcbur kök günlərlə və qaçqınlarla qeyd eləmək hənnəsi formalaşdırdı, xatırlayırsa. Yəni, hər il demək olar ki, fərqli bir məcbur kök günlə qaçqınlarla keçirilirdi. İndi müstəqillik gününü, deyək ki, və Respublika gününü, bizdə artıq hər kisi eyni günə təkabül edir, qaçqınlarla keçirdi. Və ancaq artıq bu məcburi köçünlər, deyək ki, həm məcburi köçünlər deyək, bunlar artıq evlərinə qayıdan məcburi köçünlər, yəni əslində bunu Laçında keçirdi. Və burada ikili simbolika var. Bir, yəni biz artıq Qarabağ müharibəsində qələbə çalmışıq və biz artıq Bakıda, deyək ki, və Bərdədə, hansı ərazidə məcbur köçünləri ilə yox, evlərinə qaytardığımız, artıq məcbur köçün statusu yekunlaşan öz evinə qayıtmış vətəndaşlarla. Bu bizim cəmiyyətə, içəri vətəndaşlara, deyək ki, Qarabağdan məcbur köçün düşmüş əhaliyə verilən mesajdır. Bir də xaricə verilən mesaj var ki, deyək ki, bu məcbur köçünlərlə bağlı deyək ki, Zəngilanda görüş ola bilərdi, yəni bugün prezident Ağalda keçirə bilərdi, deyək ki, Füzulidə, Horadizdə keçirə bilərdi, Ağdamda, Quzanlıda və s. keçirə bilərdi. Ancaq niyə məhz Laçın? Çünki Laçınla bağlı, hal-hazırda birisi Laçın dəhlizi ilə bağlı, xüsusilə Azərbaycanın oradakı qanunsuzluqlarının dolayı həyata keçirilən tədbirlər var. Yəni, biz faktiki olaraq sərhədlərin minaların daşınması, qanunsuz silahların daşınması üçün sərhəddə gedib, deyək ki, öz nəzarət buraxış məntəqəmiz, sərhəd keçid məntəqəmizi dairəsiz qurmuşuq. Və buna qarşı beynəlxalq təzyiq var. Yəni, Ermənistan bunu yığışdırılmasını istəyir. Yəni, son Putin bununla bağlı, deyək ki, bunu nəzərdə tutulmadığını dedi, daha əvvəl Lavrov demişdi. Qərbdən müəyyən təzyiqlər var. Artunyan çıxış edib, deyək ki, Laçın dənizi beynəlxalq nəzarət olmalıdır. Beynəlxalq nəzarətlə bağlı, deyək ki, və ya Qarabağda və Azərbaycan Ermənistan sərhədində öz ordularını yerləşdirməklə bağlı. Yəni, bununla bağlı həm Ermənistandan, həm Ermənistan havadarlarından, həm Erməni lobisindən Azərbaycana qarşı təzyiq var. Və Laçında bunu keçirməklə açıq mesaj verildi ölkələr ki, bəli, Laçın Azərbaycan şəhəridir və biz Laçını və ya Laçından keçən dəhlizi hansı şəkildə kiməsə peşkəf vermək fikrimiz yoxdur. Bəli, bu dəhliz açıqdır, humanitar yüklər üçün istifadə edə bilər, deyək ki, hansı erməni vətəndaşı deyək, Azərbaycana gəlmək istəyir və Qarabağdan getmək istəyir, istifadə edə bilər. Ancaq bu, həmin yolun Azərbaycan ərazisi içərisində, Azərbaycan ərazisində, Azərbaycan suverenliyində olan həmin yolun deyək ki, Azərbaycan iradəsindən kənar olması mənasını vermir. Yəni, siz sabah oradan İranlı gəlsin, Fransız gəlsin, silah daşıyın, sursat daşıyın, mina daşıyın və ya narkotik trafikindən istifadə edin. Əlbəttə ki, Azərbaycan dövləti buna icazə verməyəcək. Hər şey qanun çərçivəsində olmalıdır.
bir de Azərbaycanın şərtləri daxilində olmalıdır. Yəni sülh bəyanatında da şu şəkildə yazılıb ki, Laçın dənizinin təhlükəsizliyini Azərbaycan təmin edir. İndi həmin Rusiya, Lavrov, Putin və s. deyir ki, Azərbaycan ona nəzarət eləməsin. Yaxşı. Biz o yola nəzarət eləmirsə, biz nə bilir oradan sabah hansı silah daşınacaq? Yəni təhlükəsizliyi necə nəzarət edə bilər? Əgər biz yola özümüz girə bilmiriksə. Ona görə düşünürəm ki, bu reallıqla artıq barışmalıdırlar və prezidentin o Laçında keçirməsi də bu tədbiri onlara əslində reallıqla barışmalı olduqlarını bir daha sübut edir. Bəli, mesajı. Tam evinin Laçında səfərdə olduğu zaman bir neçə bəyanatlar səsləndirdi. Səsləndirdiyi bəyanatlardan biri də biz hələ dözüm göstəririk söyləməyi oldu. Söz sazişi biraz da uzanarsa, məsələn, bunu bilirsiniz ki, yəni qarşıda Kişinyov görüşü var, ondan sonra həmin Kişinyov görüşündə söz sazişinin imzalanacağını deyənlər də var, amma bir neçə ay sonra imzalanacağını qeyd edənlər də var. Hal-hazırda deyilsiniz, siz necə fikirləşirsiniz? Söz sazişi biraz da uzanarsa, deyək ki, nə mayda, iyunun 1-də, nə də ki, sentyabr, oktyabr aylarında yox, biraz uzaq məsafədə imzalanarsa, bəs Azərbaycan xalqının dözümü doğrudan da tükənə bilərmi? Bilirsiniz, burada Azərbaycan dövlətinin tutumu kifayət qədər aydın deyil. Biz dəfələrlə məsələ açıq şəkildə təklif vermişik. Yəni, məsələ necə həll edək, necə görürsünüz? Sülh həll edək, yoxsa deyək ki, hansı məcbur yöntəmlər əl ataq? Biz bunu daha öncə də göstərdik ki, biz zarafat eləmirik. Təsadüf deyək ki, orada prezident xatırlatma elədi, dedi ki, mən vaxtilə demişdim ki, Qarabağ Azərbaycandır və bunu sübut elədim. Yəni, onu sadəcə, deyək ki, Paşinyana tənə eləmək və yaxud öz söylədiyi sözü bir də təsdiq eləmək üçün demədi. Əslində, mesaj verdi. Yəni, dedi ki, biz bir dəfə dedik ki, Qarabağ Azərbaycandır, onun prosesi xatırlırsa, siz dediniz ki, yox, Azərbaycan deyil. Gəldiniz, nəmin Şuşada yallı getdiniz, Şuşaya parlament binası köçürdünüz. Paşinyana qərar vardı, yəni Qarabağda separatçı rejiminin deyək ki, dənası parlamentinə Şuşaya köçürəcəklər, orada bina tikirdilər. İndi o binanı biz istifadə edirik, bəlkə də otel falan açıblar. Və bu, deyək ki, faktı xatırlatdı ki, biz bir dəfə, bu məsələdə dedik ki, Qarabağ Azərbaycandır, gələn bu sülh həll edək, siz razılaşmadınız. Və indi Paşinyan o sözü deyir. Prezident orada nə deyir? Paşinyan indi deyir ki, Qarabağ Azərbaycandır, mənim deyir, onu da dediyim deyir. Biz dediyimizə gəldiniz, amma bunun əvəzində nə oldu? Arada bizim 3 min şəhid oldu. 10 minlərlə yaralımız var, deyək ki, milyardlarla itkimiz var, dağıdılan şəhərlərimiz var, naftalan Gəncə və s. bizim nə qədər şəhərlərimizə zərər vurdu, terror dövrdü. Qarşı tərəfdə də var. Müharibə pul deməkdir, müharibə məhrumiyyətlər deməkdir, müharibə deyək ki, böyük xərclər deməkdir, biz həmin vəsaitləri tamam başqa şeylə sərf eləyə bilərdik. Elə həmin Qarabağa sərf eləyərdik, yenidən qorardıq həmin silaha verdiyimiz pulu, qoyardıq Qarabağa, elə oradakı Azərbaycan vətəndaşı deyil erməni icmasıdır, elə oradakı erməni istifadə eləyərdi, həmin yoldan, körpüdən, həmin sudan, qazdan. Yəni, abadlaşdıradıq Qarabağı, 30 il ərzində dağıdıblar, viran ediblər bir səhəmlə, düzdürmü? İndi prezident bunu xatırlatdı ki, yəni, yenə də uzansa, sizi eyni aqibət gözləyir. Yəni, bu tamamilə açıqdır. Biz bir dəfə avqusta solu soruşduq, Ermənistan deyək ki, biz sülh seçirik, amma biz ortada sülh görmürük. Yenə də uzatmağa çalışırlar. Nə Ermənistan öz, deyək ki, öhdəliyini əməl edir, nə Rusiya öz öhdəliyini əməl edir. Qarabağda silahlı birləşmələr çıxarılmalıdır, çıxarılmır. Zəngəzur dəhlizi açılmalıdır, açılmır. Laçın dəhlizi nəzarət olmalıydı, tam olaraq vermədilər. Biz özümüz məcburi hissəsi götürdük, ekoaktivistlərlə gəldik ki, yeni yol çəkməli və s. Və burada açıq şəkildə Azərbaycan ortaya mövqeyi qoyur. Ya sülh müqaviləsi imzalanacaq, Azərbaycanın Qarabağında suverenliyi tanınacaq, Azərbaycan 86 min kvadrat kilometr ərazisi tanınacaq, Paşinyan dediyi kimi sözdə yox, reallıqda tanınacaq. Ya da ki, böyük ehtimal payız aylarında Azərbaycan ordusu növbəti antiterror əməliyyatdan keçirəcək. Böyük ehtimal bu dəfə artıq Xankəndi ətrafında keçirəcək və kifayət qədər açıq şəkildə bizim dözümüzün bir sərhədi var. Yəni, biz 5 ilin sonuna qədər gözləyib növbətdə sülh məramlarına qalma müddətini artıra bilmərik. 5 ilin sonuna qədər erməni icması Azərbaycan cəmiyyətinə reinteqrasiya olunmalıdır və bir mənalı olaraq orada artıq, belə deyək, Rus sülh məramları Azərbaycanı tərk edib çıxmalıdır. 28 may tarixində yaşanan hadisələrdən biri də, önəmli tarixlərdən biri də Erdoğanın qalib gəlməsi oldu. Yəni, Türk dövləti qədər bizim dövlət də buna sevinir. Çünki bunun da bir çox səbəbləri var. Məsələn, ən başlıca səbəblərdən biri də elə 44 günlük müharibədə Erdoğanın döyüşün əvvəlindən sonuna qədər elə Azərbaycan dövlətinin, Azərbaycan prezidentinin yanında olması həm mənəvi, həm fiziki, həm hərbi barədə
desteğini göstermesi oldu. Mesela biz o illere kadar bir millet, iki devlet diye bir anlayış var idi ama hemen o il ərzində, 2020-ci il ərzində bence o sözler tam oturdu yerine. Biz de yani Türk halkı kadar bayağı da qeyd edelim ki biz de çok sevinirdik. Biz bundan sonra Türk halkı ile beraber Azerbaycan halkını da Erdoğan'ın yeniden hakimiyete gelmesi hansı hoş məqamlarına nəzərlərdə qalacaq, yaddaşlarda izi bırakacak? Birisi burada iki məqamı xüsusilə hatırlatmak lazımdır. Birinci məqam ondan ibarət ki, Qarabağ müharibəsi bölgeye yeni bir ruh verdi. Yeni bir ruh verdi ve yeni bir ideolojiya yol açdı. Bizim için evvelerdeki hayal olan Türk Devletleri Birliği artık reallıqdır. Artık reallıqdır. Yani Azərbaycan ve Türkiye gösterdik, biz öz gücümüzü bir yere koysaq, açıq şekilde istənilən xarici güveye meydan oxuya bilərik. Türkiye Rusya açıq meydan oxudu. Dedi ki, eğer müharibə daxil olsa, Türkiye daxil olacaq. Diğer tarafdan Azərbaycan Fransa meydan oxudu. Yani hatırlayırsa bununla bağlı biz bir neçə ay önce hatta Fransa'ya karşı onların bize karşı olan deyək ki, sanksiyalarla bağlı qətnaməsinə qarşı mübarizə apardı ve bütün media orqanları da bizim bu mübarizəmizdə bizə dəstək verdilər, çox sağ olsunlar. Ancaq bunun qaynağı hardandır bu sanksiyaların? Müharibə dövründə, çünki indi bunu açıq demək olar artıq müharibəni keçib. Emmanuel Macron birbaşa Fransa prezidenti yığmışdı bizim prezidentə ve demişdi ki, siz indi Türkiyə güvənirsiniz, biz Türkiyəyə də sanksiya qoyarıq, sizə də sanksiya qoyarıq. Biz bu təhdidlər altında müharibəni apardıq. Yəni heç kəs asan gəlməsin ki, bizim bu müharibə dövrü deyək ki, çox rahatı idi və ya problemsiz keçirdi. Biz hər anı, hər günü, hər saatı, hər dəqiqəsi həm diplomatik mübarizədə, həm hərbi mübarizədə, həm siyasi mübarizədə kifayət qədər ağır bir deyək ki, prosesdən keçdi Azərbaycan Cəmiyyət Özgün Dövləti. Və sonunda biz qalib gələ bildik. Ancaq bu qalib gəlmə artıq bütün bölgəyə yenilik gətirdi. Yəni artıq siz fikir versəniz, Qazaxıstan-Azərbaycan münasibətləri, Qazaxıstan-Türkiyə münasibətləri. Qazaxıstanla Türkiyə, Özbekistanla Türkiyə, Qırğızistanla Türkiyə orta hərbi əməliyyatlar keçirir. Siz Qırğızistan prezidentinin Azərbaycan prezidentinin qarşılamasına baxın. Özbekistan prezidentinin Azərbaycan prezidentinin qarşılamasına baxın. Sanki bir doğma qardaş kimi qucaqlaşıb öpüşürlər. Türkmənistan bizim səfərimizi xatırlayın. Türkmənistanla arada bir süni yenə problem yaratmışlar. Həll elədik, məsələn, dostluq yatağı adlandırdıq, qardaş payı kimi öz aramızda bölüşdürdük həmin yatağı. Hər iki xalq da faydalansın. Niyə orada mübahisələr arası kimi ikimiz arasında daimi problemə çevirsin? Qoy, problem həll olunsun. Gələcəkdə Türkmənistan qazı, mən əminəm ki, Azərbaycan üzərindən Türkiyə gedəcək və biz təkcə öz ixracımızdan yox, bu tranzitdən də vəsait qazanacaq. Digər məsələ, Erdoğan seçilməsi məsələsi. Baxın, hər şey kənara qoysa, biz Türkiyə ilə Azərbaycan xalqı eyni millətdir. Biz qardaş millət də deyilik. Biz eyni millətik. Ancaq burada Azərbaycan xalqı üçün tarixin bu anında ən vacib məsələ Qarabağ problemidir. Türkiyə üçün də, hətta Türk dünya dövlətlər təşkilatının, Türk dünyası gələcək üçün əsas amil budur. Bu amillə bağlı bizim növbəti 2 il ərzində üzərimizdə çox büyük yük düşüb. Bayaq da danışdıq. Sülh bəyanatına artıq 3 il keçib, 2 ilimiz qalıb. Bu 2 il ərzində biz bu məsələni yekunlaşdırmalıyıq. Qarabağ məsələsi. Sülh imzalanmalıdır, Qarabağın Azərbaycan torpaq olduğu. Kəskin olaraq bütün dünya tərəfindən tanınmalıdır, oradakı usul mənalar çıxmalıdır. Bu prosesdə Azərbaycanın təkcə öz öhdəliyini götürəcəyi, yəni bütün dünyaya qarşı, elə həmin Fransa, həmin Rusiya, həmin digər Ermənistan hamı ölkələrə qarşı, həmin İrana qarşı, Azərbaycan tək başına mübarizə aparacaq bir mühit deyil. Burada bizim güclü müttəfiqlərə ehtiyacımız var. Azərbaycan bir nömrəli, əsas strateji müttəfiqi, siyasi müttəfiqi, şu bəyanımız hep Türkiyədir. Və bizə yanımızda olan heç bir halda şübhəyə, şaibəyə deyək ki, ikinci fikirə yer olmayan bir Türkiyə rəhbərliyi lazımdır. Və biz Erdoğan'da 44 günlük müharibədə bunu gördük. Amma digər tərəfdə bunu görə bilmir. Yəni Türkiyə həmişə Azərbaycanın yanında olacaq. Ancaq Türkiyə rəhbərliyi o vacib anda Azərbaycanın yanında olacaq, qərar ala biləcəkmi? Yəni açıq danışaq, Türkiyə ilə Azərbaycan münasibətləri həmişə qardaş münasibətləri olub, yaxın olub. Amma həmişə biz bu siyasi dəstək ala bilməmişik. Erdoğan hakimiyyətdə məsələn qalib olmasaydı, Qılıçdaroğlu qalib gəlsəydi, bilir ki, onların birinci turda səs faizləri arasında o qədər də fərq yox idi. Eyni münasibət yenə də bizə qarşı olacaqdı mı? Bilirsiniz, eyni münasibət Türkiyənin Azərbaycan münasibəti dəyişməyəcək. Türkiyə münasibəti Azərbaycanın dövlət münasibətidir. Yəni orada dövlət var, dövlətin təhlükəsiz strukturları var və s. var. Ancaq bir, o rəhbərin ona qətiyyətə çatacağım. İkincisi, rəhbərin öz vizyonu nədir?
Eğer bu rehber deyirse ki, bizim Liviyada ne işimiz var, bizim Suriyada ne işimiz var, bizim Aralık Dənizde ne işimiz var, bir tane Türk halkının deyək ki, reaksiyasını qorxub demir ki, bizim Qarabağda ne işimiz var, ondan biraz çekinirlər. Ama onun da yanındakı deyir, deyək ki, baş müşavir Ünal Çevikgöz deyir, Türkiye'de işçiler getirip deyir, töküb Qarabağa, göre Azərbaycan orada terrorçularla müharib edir, ermənilər karşı. Bunu da deyək ki, Qarabağda sırf əhalinin reaksiyasını qorxub demir ətrafındakı deyirsə, bunun vizyonu odur ki, Türkiye özünə qapanmalıdır, deyək ki, daha büyük regional dünyada güclü Türk olmamalıdır. Bu adam vizyonu budursa, sabah deyəcək ki, bizim Qarabağda nə işimiz var və biz Rusiyayla qarşı-qarşı və İran qarşı-qarşıya gəlməməli. Bu bir. İkincisi, deyək ki, hətta dövlətdəki mexanizmlər məcbur elədir ki, biz Azərbaycan yanında olmalıyıq. Vacib anda həmin liderin qətiyyəti çatacaq mı? Baxın, bu çox önəmli məsələdir. Qarabağ müharibəsini xatırlayırsınız. Erdoğan çıxdı, özü çıxış elədi. İbrahim Kalın müşavir çıxış elədi. Mövlüt Çavuşoğlu çıxış elədi. Hülusi Akar çıxış elədi. Nə dedilər? Biz Azərbaycanın yanındayıq. Əgər başqa bir ölkə müharibə daxil olsa, biz də daxil olaq dedilər. Gətirdilər, indi artıq bunu açıq deyə bilərik. Həmin dövrdə təksib eləyirdi, ancaq da bütün peklərdən şəkillər çəkilib qoyulmuşdu ortaya. F-16-da gətirib Gəncədə yerləşdirdilər açıq şəkildə. Və dünyaya mesaj verdiler. Bu birisi ne demek? Yani kim gelse biz onu dağıdarıq. Bombalayacak, qırıcıları vurup, deyək ki, məhv eləyəcək hər hansı üçüncü bir qüvvəni. Azərbaycanın bu kadar açıq yanında ola biləcək mi ki, deyək ki, Kılıçdaroğlu hakimiyyəti? Yani hətta qərar verilsə ki, biz dəstəkləyəcəyik. Yani bu kadar cəsarət göstərə biləcək mi? Mən sizə istəyirsiniz tarixdən xatırladım. Deyək ki, Əhməd Necdə Sezar vardı. Yenə də CHP-yə yaxın bu laiklik, xüsusilə olaraq sekülyarlıq üzərində çox duran bir prezident idi. Bu xüsusilə bu başörtüsü məsələsində və s. Gündəmə gəldi. Onun dövründə rəhmət edib, Allah rəhmət eləsin. Bizim mərhum prezident Heydər Əliyevlə bir söhbəti var. Həmin dövrdə, prezident olduğu dövrdə. Və Heydər Əliyev ona izah edir ki, bəs bizim bu problemimiz var, hansı, bizim köməklərə ehtiyacımız var, hansı, deyək ki, bizə Qarabağ müharibəsi necə olub? Və ən sonunda dəstək istəyirdik. Yəni, bizə müharibə başlasaq, dəstək ola bilərsinizmi? Baxın, burada başqa bir faktor ortaya çıxır. Azərbaycan dövləti həmişə o əraziləri azad eləmək üçün çalışıb, yəni heç vaxt onu yaddan çıxartmıyor. Həmişə uyğun anı göndürüb. Yəni, həmin dövrdə də Azərbaycan dövlətinin nəzərində olub ki, əgər sülhə alınmasa, biz məcbur deyək ki, hərbi yolları bunu həll etməliyik. Ancaq qarşı tərəfdən nə cavab veriblər? Əhməd Necdə Sezə qayıdıb ki, Sayın Aliyev, bəs bilirsiniz, biz çox soyuqqanlı, yəni soyuq tərzdə. Bəs bilirsiniz, biz bir NATO ölkəsiyik. Biz NATO-nun icazə almasını sizə bir güllə belə verə bilməkik. Yəni, öz ifadəsində sizə bir kurşun belə verə bilməkik. Yəni, bu da bir Türkiyə prezidentidir. Erdoğan da bir Türkiyə prezidentidir. Sizcə biz Əhməd Necdə Sezə kimi bir Türkiyə prezidenti olsaydı, Qarabağ məsələsində uğurlu ola bilərdikmi? Və yaxud indi Türkiyədə belə bir adam rəhbərliyə gətirilsəydi, bu Azərbaycana onun verəcəyi dəstək necə olacaqdı? Erdoğana qarşı, Türk ordusuna qarşı Hollandiya sanksiya qoydu, Almanya, tapanca satmağa sanksiya qoydular. Kanada o bayraqdarların optik cihazlarına sanksiya qoydu, vermədi. Bütün dünya qarşı durdu və Azərbaycanın yanında durdu, müdafiə elədi. Amma siz təsəvvür edin ki, Türkiyədə bir rəhbər var və deyir ki, NATO icazə verir, mən sizə dəstək verilmirəm. Türkiyə xalqı, yəni Türk dövləti ilə biz dəstək verəcək, un göndərəcək, buğda göndərəcək, çadır göndərəcək, yardım göndərəcək. Amma bizə məğlub olacağımız bir müharibə oradakı yardım deyil. Bizə Qarabağ müharibəsini qalibiyyətlə yekunlaşdırmaq lazımdır. Və buna görə də bizə sabit, stabil, yanımızda olan Qarabağ məsələsində sözünün dönməyən bir Türk rəhbəri lazımdır. Və çox şükür olsun ki, yəni bu son seçkidə seçkili nəticələri bizim istəyimizdə üstə düşdü və mən əminəm ki, növbəti 2 il ərzində biz Qarabağ məsələsini bir dəfəlik həll edib tarixin arxivinə atacaq. Yəni artıq Qarabağ münaqişəsi sadəcə bizim xəbərlərdə olan bir şey olmayacaq. Tarix kitablarında oxuyacağımız biz belə deyək xronik olacaq. İnşallah. 2023-cü il, mənə elə gəlir ki, 2020-ci il qədər tarixlərdə iz buraxacaq. Çünki 2020-ci il 44 günlük müharibədən sonra qalibiyyətlə yadda qaldısa, 44 günlük müharibədən sonra yadda qaldısa, 2023-cü ildə Laçın Xankəndi yolunun başlanğıcında sərhəd keçid məntəqəsi açıldı. Bu da tarixi bir hadisədir. Bundan sonra yəni bir neçə görüşmələr oldu, yəni onları da biz tarixi hadisə kimi qiymətləndirə bilərik. Qarşıda yenə də görüşlərimiz var. Bunların əsnasında, bunların əsasında biz gələcəkdə 2023-cü ili, 2020-ci il qədər yaddaşlarda iz buraxacaq kimi xatırlaya bilərikmi? Yəni, sülh sazişi 2023-cü ilin sonuna qədər
imzalana bilərmi? Yəni, həmin o tarixi hadisələrin yanına bir sülh sazişini də gətirə bilərmi? Yəni, onlarla bir yerdə o da səslənə bilərmi? Ehtimal var. Ehtimal var. Əslində, Paşinyan dedik ki, biz 2022-nin dekabrına qədər bunu imzalayacağıq. Sonra alınmadı. İndi may ayına, iyun ayına gözlənilirdi. Yenə də artıq uzanır, alınmır. Ancaq deyək ki, əgər sülh müqaviləsi imzalanacaqsa, yekun sülh müqaviləsi, əlbəttə ki, bu bizim üçün çox böyük tarixi hadisə olacaq. Çünki Qafqazdakı 100 illik, 100 neçə illik artıq erməni-müsəlman, erməni-türk müharibəsində artıq yekun sonu olacaq. Yəni bu yeni deyil, 1905-ci illər, onun daha əvvəl başlamış, o soyqırımlar, qırğınlar vəsə başlamış. Artıq bunun bir yekunu olacaq və artıq bölgə öz inkişafına, deyək ki, öz əhalinin və bölgənin rifahına çalışacaq. Artıq xarici qüvvələrin əlində ümid edirik ki, bundan sonra alət olmayacaqlar. Yəni, fərqli deyək ki, hissələrə bölünüb bizim bu münaqişə Azərbaycan xalqına zərər vurur. Nə qədər bizim neçə nəsilə zərər vurdu? 100 illik bir müharibədir. Diğer tərəfdən Ermənistan özü də zərər vurur. Ermənistan əhalisi də boşalır iqtisadiyyatı pis gündədir. Əlbəttə, sülh müqaviləsi, üçün sülh müqaviləsi olmasa bu çox böyük bir tarixi hadisə olardı. Diğer tərəfdən, hətta sülh müqaviləsinə qədər də kifayət qədər fərqli hadisələr bizi izləyə bilər. Deyək ki, Qarabağdan terror əməliyyatı keçirilə bilər. Dediyim kimi, payız aylarında böyük, deyək ki, bizim artıq Azərbaycan ərazisində bütün erməni silahlı birləşmələrin təşkil edilməsi hadisəsi ola bilər. Deyək ki, fərqli şəkildə bu sülh məqamlarının artıq Azərbaycan ərazisində tərk eləməsi ola bilər vaxtından əvvəl və yaxud sülh müqaviləsi ola bilər. Yəni, mən düşünürəm ki, hələ yay uzundur və kifayət qədər sürprizlərlə dolu olacaq. Yəni, biz payıza qədər, kifayət qədər payız, deyək ki, sentyabr, oktyabr aylarına qədər kifayət qədər keşməkeşli bir tarix yaşayacağımızı düşünürəm. İnşallah ki, elə payızın əvvəlində payıza qalmadan bir söz sazişini imzalayarıq. Bu ildə 2020-ci il kimi tarixi bir il kimi insanların nəzərində qalacaq və zaman-zaman bu xatırlanacaq, elə tarixi kitablarda da qeyd olunacaq inşallah. Turab bəy, zaman ayrılışımızə gəldiyiniz üçün sizə təşəkkür edirik. Var olasınız. Mən təşəkkür edirəm, sağ olun. Əziz izləyicilərimiz, bizə ayrılan vaxt bugün burada sona yetir. Biz bugün 28 may tarixində qeyd olunan bir neçə tarixi hadisələr haqqında danışırdıq. Qonağımız isə politoloq Turab Rzayev idi. Sağ olun, salamat qalın.